Ötən həftə Beynəlxalq Müəllimlər Günü ilə bağlı Biləsuvar və Masallı rayonlarında tədbir keçirildi. Tədbirdə xalqımızın milli təfəkküründə müəllim adının hər zaman ucalıq, ziyalılıq və mənəvi saflıq rəmzi kimi təcəssüm edildiyi, onların daim böyük hörmətə, yüksək ehtirama layiq olduğu bildirildi. Biləsuvarda təşkil olunan tədbirdə rayon təhsil şöbəsinin müdiri Balaqardaş Kəzimov çıxış edərək rayonda təhsilin inkişafı istiqamətində görülən işlərdən danışdı. Bildirdi ki, son illər rayonda 13 yeni məktəb tikilib, 7 məktəb əsaslı təmir olunaraq istifadəyə verilib. Təhsilə göstərilən diqqət və qayğının nəticəsidir ki, son 2 ildə 50-yə yaxın gənc pedaqoq müəllimlərin işə qəbulu müsabiqəsindən yüksək nəticə qazanıb. Müəllimlərin peşə bayramında Biləsuvar rayon icra hakimiyyətinin başçısı Mahir Quliyev çıxış edərək rayonun pedaqoji kollektivlərini peşə bayramları münasibəti ilə təbrik edərək bildirdi ki, bu il daha bir müəllimimiz Dəmirova Aidə Saday qızı dövlət başçısının sərəncamı ilə tərəqqi medalına layiq görüldü. Sonda təhsildə fərqləndiklərinə görə bir qrup müəllimə rayon icra hakimiyyətinin fəxri fərmanları və hədiyələri təqdim olundu. Tədbir rayonun tanınmış musiqiçilərinin ifasında konsert proqramı ilə davam etdirildi. Masallıda Beynəlxalq Müəllimlər Günü ilə bağlı təşkil olunan tədbirdə isə Masallı rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov çıxış edərək müəllimləri peşə bayramları münasibəti ilə təbrik edib. Veteran pedaqoq Xan Hüseyn Musayevi gənclərə nümunə göstərdi. O, müəllim adının ucalığından danışaraq, Prezident İlham Əliyevin sərəncamı ilə tərəqqi medalına layiq görülən Böyük Xocavar kənd tam orta məktəbinin direktoru Abusət İsaqoğlu Zeynalovu da təbrik etdi. Daha sonra rayon təhsil şöbəsinin müdiri Tariyel Əkbərov çıxış edərək müəllimləri Əlamətdar gün münasibəti ilə təbrik edib. Ölkəmizdə müəllim əməyinə verilən yüksək qiymətdən, müəllimlərin qazandığı uğurlardan danışdı. Tədbirdə yüksək balla qəbul olunan gənc müəllimlər və axsaqqal pedaqoqlar ölkəmizdə təhsilin inkişafı üçün maddi-texniki bazanın möhkəmləndirilməsinə və təhsil işçilərinin sosial vəziyyətinin yaxşılaşdırılmasına göstərilən diqqət və qayğıya görə dövlətimizin başçısına minnətdarlıqlarını bildiriblər. Tədbirin sonunda qabaqcıl və işgüzar müəllimlərin bir qrupuna fəxri fərmanlar və qiymətli hədiyyələr verildi. Aygün Əliyeva, Samir Qurbanov, Zayda Aydınoğlu, Biləsuvar, Masallı.